atarım. Bizə prezidentin ya haqqını verin, ya oğlumu verin. Bıraxın gedək. Səbirlə ona. Narahat olma. Səbirlə ona. Ne kadar səbir eləyək? Biz Azərbaycan fondu döyürük. Sizin komandörünüz kan gençinə göstərir ki, biz burada sağlıyız davamlı. Mənim zəlləmi ondan, mənim xalam 30 illik ilərkəni alnımızdan sildilər. Bu oğullar. Əsgər ölməz, şəhid olmaz. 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 Əsgər ölməz, biz də gedək xarici dövlətdən prezidentinə müraciət edəcək. Biz nəvay nəyəcəyik ya, qardaş, prezidentdən müraciət eləməyə. Ehtiyac yoxdur. Nətər yoxdur, mən bütün instansiyalara müraciət eləmişəm. Sən taniyə bilmədə instruksiyaları mən çəkmişəm. Bütün konstitusiyanı keçmişəm. Ehtiyac yoxdur, danışma, o tondan danışma ehtiyac yoxdur. Səbirlə olun. Nətər yoxdur, mən nəyə saxlamışsınız? Bizim qarşımızda nə saxlamışsınız? Nə saxlamışsınız bizim qarşımızda? Sizə kim konkret sizə kim göstəriş verir ki bizim qarşımızda saxlanmır? Nereden gelmişsiniz? Kimin ortasında? Bu kadar administrasiya işçiler var. Hani ola? 2010 yılında Daşkəsəndə qanlı olayda dünyasını dəyişirdi. 2010'da? 2010 yılında, bəli.